Azərbaycanda seçki şəffaflığına inanırsınız. Ümumiyyətlə bu baş tutacaq 11 apreldə seçkilərdə iştirak eləyəcəksiniz bir vətəndaş olaraq. Bula sən mənə zarafat eləyirsən? Nə məsələdir? Hansı seçkidən danışırsan? Bütün bu mən gördüyüm rəqamlarda bu qədər, birinci dəfə qədər Allah sıcasına qanunun ayaq altına salıb tapdanması olmuyor. Nə danışırsan sən? Kim axşam nə ağlına gəlir, səhər durur onun qərar kimi verir. Nə olan şeydir bu? Hey, seçkinin nə şəffaflığına inanmıram, nə də seçkiyə inanmıram. Sadəcə olaraq nə qədər ki, Məzahir Pənahov oradadır, ona heç seçkidə demək lazım olur. Məzahir Pənahov protokolları indi hazırdır. Necə faiz kimsə salıb, əgər seçkiyə gedən olsa da, əlavə namizəd. Bəs salam, xudafiz. Onu da inanılacaqlar qutarıb gedəcək. Bu qədər millətin bu qədər böhranda olduğu vaxt seçkiyə xəşkəzarət nəyə lazımdır ki? Heç olmasa yetimə yetişdirə versinə biraz xeyir dua eləsin. Yox, mən seçkiyə inanmıram, o seçkiyə getməyəcəm, seçki deyilir. Məlik Məmməd nağılıdır. Hətta Məlik Məmməd nağılında biraz həqiqət uyğun şeylə bura, bunda da yoxdur.